Avustralyalı velosipedçi dünya çempionu ve olimpiya mükafatçısı Rohan Dennis hayat yoldaşını öldürməkdə şübhəli bilinərək polis tərəfindən həbs edilib. Dennis avtomobili idarə edərkən velosiped yarışlarına məşğul olan arvadı Melissa Hoskins'i vurub. Qəza Avustraliyanın Adelaide şəhərində cütlüyün evinin yaxınlığında baş verib. Qadın xəstəxanada dünyasını dəyişib. Cütlüyün toyu 2018-ci ildə başlayıb. Onların iki övladı var. Dennis'in 33 yaşı var və 2023-cü ilin fevralında idmandan ayrılıb. Velosipedçi olimpiya oyunlarında trek və şosse velosipedi üzrə gümüş və bürünc medal qazanıb. Bununla əlavə idmançı 6 dəfə dünya çempionu olub.